Ana dur qarğama hələ çıldırın dilinə düşdüm. Əmək həf verdim çelə şeytanın felinə düşdüm. Nəvrim ayana xumarcılar, gelən adam yiyəndilər. Parı yudurdum ama xumarımı çox bəyəndilər. Anası dedi, kim yuttu dedi parayı, gidək gerəlaq dedi ana dedi, tərəkəmə çay istedi bir kəl adam vardı, o yuttu. Dedi, gidək gerəlaq var, dedi, verməz parayı, mümkün deyil. Anası iyice fizahlanan da dedi, ana qaldırma qarıyı, qarı qalxarsa qıyamak o zaman qopacaq. Mədin ikincisi yedir. Doktor sarmaz bu yarıyı, ana qaldırma qarıyı. Dazalaq götdü parıyı, çaysın kəlinə düşdü. Nəvrim ayana xumarcılar, gelən adam yiyəndilər. Parıyı yudurdum ama xumarımı çox bəyəndilər. Çaydan diyelim. Fələk necə qara baxdı, taksici də düşman çıxdı. Atmadı onu sıxdı, pənsənin qoluna düşdü. Nəvrim ayana xumarcılar, gələn adam yiyəndilər. Parıyı yutdurdum ama xumarımı çox bəyəndilər.